videonu izleyen herkesten videonu beğenip kanala abone olmayı xahiş edirik. Dikkatiniz için teşekkürler. Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Azərbaycanda bütün növ əmək pensiyalarının orta aylık məbləği Prezident sərəncamı ilə artırılır. Artım barədə qərar bugün verilsə də, yanvarın birindən hesablanacaq və fevral ayının pensiyaları ilə birgə ödəniləcək. Yəni bundan sonra bütün növ əmək pensiyalarının orta pensiya məbləği 16,6% artırılaraq 300 manat olacaq. Bundan əvvəl orta pensiya məbləği 262 manat idi. Artımdan sonra bəzi pensiyaların məbləğlərinin nə qədər artacağını hesablamamışıq.